Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində xəbərlər vaxtıdır. Dünyada və ölkədə tibb aləmində nələr baş verir bilmək istəyirsinizsə, bizi diqqətlə izləyin. Dünya xərçənglə savaşmağa davam edir. Amerikada peyvənd sınaqdan keçib, Azərbaycanda isə erkən müayinələrin vacibliyini əhaliyə aşılamaq üçün Baku City Hospitalda ödənişsiz mamografiya və ginekoloji müayinələr təşkil edib. Nəyə görə bu müayinələrə getmək vacibdir, əziz xanımlar? Erkən vaxtda süd vəzi xərçənginin təyini həddindən artıq asan müayinə və müalicə olunur. Ona görə də bir ay ərzində davam edən bu aksiyada mütləq iştirak edin. Xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzinin məlumatına görə erkən klinik sınaqlarda tətbiq edilən yeni bir peyvənd Amerika Birləşmiş Ştatlarında 8 qadından birinin əziyyət çəkdiyi döş xərçənginə kömək edə bilər. Hələ adı açıqlanmayan peyvənd döş xərçənginin ən aqressiv və ölümcül forması olan üçlü mənfi döş xərçəngini hədəf alır. Ölkəmizdə də ildən ilə qadınların həyatına təhlükə yaradan xərçənglə mübarizə aparılır. Məhz bu məqsədlə qadınların sağlamlığına dəstək naminə paytaxtda Baku City Hospital mamografiya şöbəsinin rəhbəri radioloq Sevinç Musayevanın təşəbbüsü ilə ödənişsiz ginekoloji ultrasəs müayinəsi konsultasiyası, süd vəzinin ultrasəs müayinəsi və mamalıq konsultasiyası müayinələri həyata keçirilib. Xoş gördük hər birinizi. Bugün bir akta keçirdirik. Biz oktyabr ayından, süd vəzi xərçəngilə mübarizə ayından bu aktanı söz etmişdik. Oktyabr ayımız bizim çox dolu-dolu keçdi. Regionlara çox getdik, yardım etmək istədik. Bütün xanımlarımıza təmannasız olaraq müayinə etdik. Ona görə məhz bu aktanı mənim həmkarlarımla, çox hörmətli, çox sevdiyim Elgül xanımla, Günay xanımla bərabər bu aktanı bizim klinikamızda qeyd elədik, keçirdirik. Klinikamızın da müdiriyyətinə, bizə yaratdığı bu şəraitə görə, xanımlarımıza yaratdığı bu şəraitə görə dərin minnətdarlıq aramızı bildiririk. Əziz xanımlar, daima deyirik, erkən diaqnostika həyat xilas edir. Daima deyirik ki, erkən mərhələdə bizə müraciət edin ki, biz də sizə kifayət qədər yardımımızı göstərə bilək. Gecməyə hər də gəldikdə təbii ki, bizim də hüdudlarımız çərçivə daxilində olduğuna görə sizə kifayət qədər yardımlarımızı göstərə bilmirik. Gəlirsiniz mamografiya müayinəsindən, tomosintez müayinəsindən, ultrasəs müayinəsindən, biopsiyalarımızdan, ginekoloqlarımızdan, patogistoloji laboratoriyamızdan, qan analizi laboratoriyamızdan yararlanırsınız və bu aktaları da məhz sizə görə, sizi düşünərək, sizin maddi və mənəvi imkanınızı hüdudlarda olduğunu düşünərək sizin üçün qeyd eləməyi planlaşdırdıq. Bir daha əziz həmkarlarıma mənə verdikləri dəstəyə görə məndən bərabər çiyin-çiyinə iş rejimləri dolu olsa da bunları çiyin-çiyinə yerinə yetirməyə çalışdıqlarına görə dərin minnətdarlığımı bildirirəm. Pulsuz aksiyada Baku City Hospitalın həkimi, cərrah ginekoloq Günay Məmmədbəyli də iştirak edib. Bugün biz də Sevinç xanımın təklifinə qatılmışıq ginekoloq kimi. Çünki bilirsiniz, bugün bizim ölkədə və dünyada uşaqlıq boyunu xərçəngi təhlükəsi var. Və bu təhlükə əsasən qadınların zamanında ginekoloqa müraciət etməməsindən qaynaqlanır. Bu səbəbdən bugün pulsuz aksiya təşkil etdik və xanımlarımızı bir ay ərzində dəvət etdik bu aksiya. Bugün saat 10-dan bizim bu aksiya başlayıb və çox sevindirici haldır ki, xanımlarımız müraciət edir. İnşallah ki, aksiyamız yararlı olar. Xanımlarımız zamanında tək bugün yox, hər gün, ümumiyyətlə ildə bir dəfə hər bir qadın uşaqlıq boyunu xərçənginin vaxtında profilaktikası üçün müayinədən keçməlidir, həkimə müraciət etməlidir. Çox xahiş edirəm sizə, yadınızda qalsın ki, ultrasəs müayinəsi ginekoloji baxış üçün kifayət deyil, mütləq transvaginal baxış olmalıdır və uşaqlıq boyunu xərçəngini zamanında aşkarlayaq, mübarizəmizə aparaq və biz daha güclü olaq. Baku City Hospitalın daha bir həkimi, onkoloq Elgül Əskərova da müraciət edən xanımların müayinələrinin icrasında iştirak edib. Musayev Sevinç xanımdan, radioloqumuzdan dəvət gələndə ki, belə bir aksiya keçirdik, bu ideyanı dəstəkləməmək mümkün deyildi. Çünki süd vəzi xərçəngi erkən aşkarlandıqda tam sağala bilən xəstəlikdir. Ona görə bizim mamoloq, radioloq olaraq əsas hədəfimiz süd vəzi xərçəngini erkən aşkarlamaq və bu haqda xanımlarımızı məlumatlandırmaqdır. Ona görə Sevinç xanım dəstəyi ilə daim bu aksiyaları keçirdim, xanımlarımızı məlumatlandırmaq və vaxtı-vaxtında müayinəyə cəlb eləməkdir. Xanımlar aksiyalardan mütləq yararlanın və belə aksiyalar olduqda mütləq müraciət edib süd vəzilərinizi müayinə etdirin.
Baku City Hospital'dan bildirilir ki, pulsuz aksiyada iştirak edən pasiyentlər müayenələrdən razı qalıb. Aksiyanı eşitdim, gəlinimiz vasitəsilə və gəldim. Bu aksiyalardan yararlanmaq istədi. Müayenələrdən həkimlər vasitəsilə keçdi. Şükür, yaxşıdır hər şey, normal. İnstagram səhifəsində Sevinç xanımın kampaniyasını gördüm və onunla yararlanmağa özümə məqsəd bildim. Mən Sevinç xanımın xəstəsiyəm, çox da razıyam. Bütün xanımları, qadınları vaxtaşırı müayenədən keçməyə dəvət edirəm. Müayenədən keçənlər Baku City Hospitalın rəhbərliyinə və təmənnasız xidmət göstərən həkimlərə öz minnətdarlığını bildirib. Xatırladaq ki, aksiya 11 dekabrda başlayıb və 2024-cü il yanvarın 11-inə qədər davam edəcək. Erkən diaqnoz həyat xilas edir. Cəmiyyətə sağlam nəsil yetişdirmək üçün sağlam qadınlar gərəkdir. Əziz xanımlar, City Hospitalın bu xeyirxah təşəbbüsündən yararlanmağı ertələməyin. Alimlərin yeni araşdırmasına görə plastik əməliyyat edən qadınlar, xüsusilə də süd vəzi cərrahiyyəsi keçənlər daha xoşbəxt olurlar. Səbəb isə özlərini daha gözəl və cəlb edici hiss etmələridir. Bəs bu əməliyyat ana olacaq xanımların süd verməyinə əngəl olurmu? Sualımızı uzman plastik cərrah Elməddin Əvəzzadə cavablayıb. Bütün əməliyyatlarda ölüm riski var. Buna baxmayaraq, dünyada və ölkədə sağlamlıq üçün deyil, gözəllik üçün də edilən plastik əməliyyatların sayı artmaqdadır. Xüsusilə, qadınlar arasında dəb halını alan bir neçə cərrahi əməliyyatlar var ki, onlardan biri də süd vəzinin böyüdülməsi və ya kiçildilməsi əməliyyatıdır. Bəs gözəllik qurban tələb edir deyəndə, qadın xoş xarici quruluşuna görə analıq kimi müqəddəs vəzifəni natamam mı icra edir? Süd vəzi xərçəngindən əməliyyat olan qadınlar dünyaya gətirdikləri körpələrə süd verə bilirmi? Sualımızı Baku City Hospitalın uzman plastik cərrahı Elməddin Əvəzzadə cavablayır. İmplantla süd vəzi böyüdmələrindən sonra analar uşaqlarına süd verə bilərmi? Bəli, verə bilər. Çünki biz implantla süd vəzi böyüdülməsində implantı məmənin altında olan böyük torakal əzələnin altına qoyduğumuz üçün məmə vəzinə heç bir zərər vermirik və ondan sonra analar uşaq dünyaya gətirə bilər və onları südlə bəsləyə bilər. Bir çox tədqiqatlar göstərir ki, gözəllik üçün əməliyyat etdirən qadınlar psixoloji olaraq daha rahat və firavan həyat sürür. Komplekslərdən qurtulma onları sosial həyatını da müsbət tərəfə dəyişir. Sonradan görmə qabiliyyətini itirənlər arasında birinci yerdə qızılca virusuna tutulanlardır. Bunu STV Xəbərə cərrah-oftalmoloq Leyda Kazımova deyib. Baxaq görək, insan nəyə görə qızılcaya tutulanda tamamilə görməsi yox olur. Yoluxucu virus infeksiyası olan qızılca xüsusilə uşaqlar arasında yayılmağa davam edir. Qızılca virusu yüksək hərarət, xarakterik qırmızı səpki, öskürək və burun axması da daxil olmaqla bir sıra simptomlarla özünü göstərir. Bu yoluxucu xəstəlik tənəffüs damcıları ilə yayılır və insanların sıx olduğu yerlərdə asanlıqla ötürülür. Bu il ölkəmizdə qızılcanın sürətli yayılması nəticəsində artıq bir neçə az yaşlı həyatını itirib. Qızılcanın daha bir fəsadı isə körlaşmadır. Statistikaya görə sonradan görmə qabiliyyətini itirən insanlar arasında ilk sıranı qızılca xəstəliyindən kör olmuş şəxslər tutur. Qızılcanın gözə təsiri barədə cərrah-oftalmoloq Leyda Kazımova Səhiyyə kanalında danışıb. Niyə gözdə bu əlamət başlayır? Çünki kontagioz və hava damcı yolu ilə keçəndir. Hava damcı yolu deyəndə ilk öncə insanın selikli qişasını zədələyir və açıq vəziyyətdə olan göz nahiyəsi, gözün selikli qişasını bilavasitə virus zədələyir və burada gözün selikli qişasının iltihabi prosesi konyuktivit, daha sonra artıq gözün buynuz qişasına keçəndə biz keratit, yəni bu iltihabi prosesdir. Həkim eyni zamanda bildirib ki, qızılcadan qorunmağın ən effektiv yolu peyvənd olunmaqdır. Simptomları necədir? Göz qızarır, gözdə ağrı, işığa qarşı həssaslıq, gözdən yaşarma, çünki selikli qişa tamamilə pozulur. Konyuktival qızartı, konyuktival qansızmalar da müşahidə oluna bilər, amma daha çox qorxduğumuz keratitdir. Buynuz qişada iltihabi prosesi onun üzərində əmələ gələn ləkələrlə və gələcəkdə artıq ikinci mərhələsi çapıq əmələ gəlməsidir. Çox nadirən, amma
geri dönüşü olmayan, müalicəsi olmayan keratitlə qarşılaşa bilərik və torlu qişanın iltihabı prosesi retinit, görmə sinirinin iltihabı prosesi nevrit. Torlu qişanın və görmə sinirinin iltihabı prosesi həm geri dönüşü olan, həm geri dönüşü olmayan körlüklə nəticələnir. Qızılcanın gözə təsiri haqqında ətraflı məlumat almaq üçün Səhiyyə televiziyasının sosial şəbəkələrində müsahibəni bütövlükdə izləyə bilərsiniz. Aspirin xərçəngi müayinə edirmi? Bu barədə 118 tədqiqat keçirilib. Baxaq görək tədqiqatın nəticələri nədir və insanlarda nə kimi fəsadlar və yaxud da xoş nəticələr əldə edilib. Böyük Britaniyanın Cardiff Universitetinin alimləri 118 tədqiqatda 1 milyona yaxın xəstənin məlumatlarını araşdırıblar. Təxminən 10 il ərzində onlar bir qanuna uyğunluq aşkarlayıblar. Məlum olub ki, xərçəng xəstələrinə aspirin təyin edildikdə onların metastaz və qan damarlarında ağırlaşma riski azalır. Bundan əlavə, müntəzəm xərçəng müalicəsi zamanı aşağı dozada aspirin qəbulu xəstələrin sağ qalma şansını 20% artırır. Başdakı sızanaqlar bir çox xəstəliklərin nəticəsidir. Bəzən baş dərisində sızanaq, dermatit və ya pullu dəmirov kimi tibbi problemlərin nəticəsi də ola bilər. Nəyə görə bu başdakı sızanaqlar belə ağır fəsadlar verir bilmək istəyirsinizsə, diqqətlə izləyin. Başdakı sızanaqlar bir çox xəstəliklərin nəticəsidir. Alimlər bildirir ki, çox vaxt başdakı sızanaqlar yağ vəzilərinin həddindən artıq ifrazından qaynaqlanır. Mütəxəssislərin fikrincə, ifrazın səviyyəsi və nəticədə baş dərisində sızanaqların yaranması riskinin artması hamiləlik və yetkinlik kimi hormonal dəyişikliklərlə bağlıdır. Həmçinin bu xoşa gəlməz vəziyyətin gözlənilməz səbəbi uzun müddətli və ya qısa müddətli stres də ola bilər. Bundan əlavə, baş dərisindəki sızanaqlar bakterial infeksiya, saç dərisinə düzgün qulluq edilməməsi və ya müxtəlif saç baxım vasitələrinin istifadəsi nəticəsində yaranan allergiya ola bilər. Bəzən baş dərisində sızanaq dermatit və ya pullu dəmirov kimi tibbi problemlərin nəticəsinə də gətirib çıxarır. Bugünü olan səhiyyə xəbərlərini dinlədiniz. Dünyada və ölkədə baş verən ən son tibb yenilikləri STV xəbərdədir. Mütləq bizə köklənin, həm sosial şəbəkələrdə, həm də televiziyada izləməyə davam edin. Sizinlə mən idim Günel İbadova. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.